iş axtarışında olanların nəzərinə. Qəbələ müstəqil internet, televiziya və radio şirkəti müxbir vəzifəsinə vakansiya elan edir. Səlis və sərbəst nitq qabiliyyəti, həmçinin xarici görünüş əsas şərtlərimizdəndir. Öz istedadına və bacarığına güvənən xanımlar və bəylər müraciət edə bilərlər. Yaş həddi 30, ali təhsil və bu sahədə təcrübə arz olunandır. Ünvan Heydər Əliyev Prospekti 10, əlaqə telefonu 099 399 0036.